Sabah da bəzi rayonlarda hava ara bir yağıntılı olacaq. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı da var. Axşam yağıntılar tədricən kəsiləcək. Gecə və səhər saatlarında bəzi rayonlarda duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 26-31. Dağlarda gecə 7-12, gündüz isə 13-18 dərəcə isti olacaq.